bilgilerine öyle inandım. Yani hani biz regionlarda hemşe şeflendirici nakaraya rast geldiyse bu ilin artık bir layihanın ilk ayındaki 200 rəqəmini götürəndə layihanın nə məqsədlə həyata keçirilir. Səviyyədə olması o da yaxşıdır. Həm də vətəndaş oxuyur. O bank haqqında intuasiya Ben de sizi salamıyorum. Ben inandırım ki bundan sonra artık biz hele mübahiseler, problemler yaratır. Bu problemlerde tabii ki mübahiselendirme yoluyla hayata geçirilir. Yolanda adam sınır.